Yanvar ayında Dövlət Miqrasiya Xidmətinə olduğu yer üzrə qeydiyyatla bağlı 41576 əcnəbinin müraciəti daxil olub. Eləcə də 1569 əcnəbi tərəfindən Azərbaycanda olma, habelə müvəqqəti və daimi yaşama qaydalarına əməl etmədən inzibati qanunvericiliyin tələblərinin pozulması halları müəyyən edilib. 101 nəfərin ölkə ərazisində yaşamaları leqallaşdırılıb, 1145 əcnəbinin Azərbaycan Respublikası ərazisini 48 saat ərzində tərk etmələri, 319 əcnəbinin inzibati qaydada ölkə hüdudlarından kənara çıxarılmaları barədə qərar qəbul edilib.